2018-ci ilin məhsulu üçün hazırda taxıl səpini başa çatmaq üzrədir. 990 min hektar sahədə taxıl səpini həyata keçirilib. Bunun 660 min hektarı buğda, 325 min hektarı arpa, 320 hektara yaxınını isə çovdar təşkil edir. Bütövlükdə götürsək, dənli taxıl bitkilərinin əkin sahələrində ümumiyyətlə genişləndirmə var. Və məqsədimiz onunla ibarətdir ki, yəni Azərbaycan torpaq ehtiyatları məhdud olan ölkələr qrupuna aiddir. Ona görə də biz çalışırıq ki, fermerlərimiz əkin sahələrindən daha səmərəli istifadə etsinlər, növbəli əkin prinsipinə əməl etsinlər. Dövlət Statistika Komitəsinin məlumatına görə 2017-ci ildə dənli taxıl bitkilərindən 2 milyon 900 min ton məhsul əldə edilib. Taxılçılığın əsas sahələrindən biri buğda əkinidir. 2017-ci təsərrüfat ilində 4540 min hektar sahədən 1 milyon 800 min ton buğda məhsulu əldə olunub. Buğdadan müxtəlif məqsədlə ərzaq məhsulu və növbəti əkin ili üçün toxum istehsalı, eləcə də maldarlıq və quşçuluqda yem kimi istifadə olunur. Ərzaqlıq buğdanın çatışmayan hissəsi isə digər ölkələrdən idxal hesabına formalaşır. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə yüksək keyfiyyətli kənd təsərrüfatı məhsullarının əldə olunması üçün ilkin toxumçuluq, seleksiya işləri, aqrotexnika, becərilmə prosesi, mövzu planına uyğun tədqiqat işləri aparılır. Məqsəd odur ki, ölkənin bu ərzaqlıq buğdaya olan, ümumiyyətlə dənli taxıl bitkilərinə olan tələbatı yerli istehsal hesabına ödənilsin və keyfiyyətli məhsulla təmin etmiş olsun. Bu istiqamətdə Elmi Tədqiqat İnstitutunda yəni yeni sortların alınması, alınan sortların yeni toxumçuluq sisteminin qurulması istiqamətində işlər davam etdirilir ki, məqsədimiz yenə dediyim kimi bizim fermerlərimizi yüksək keyfiyyətli, reproduksiyalı və rayonlaşmış bölgələrə uyğun taxıl sortlarının toxumları ilə təmin etmək. İmran Cümşüdovun sözlərinə görə bu istiqamətdə fermerlərə çoxşaxəli dövlət dəstəyi mövcuddur. Taxıl becərən fermerlər, yəni buğda və çəltik əkən fermerlərimiz hər hektara görə 90 manat subsidiya alır. Yəni 50 manat yanacaq motor yağına görə, 40 manat da strateji bitki olduğuna görə bütövlükdə 90 manat. Eyni zamanda təkrar əkin aparan fermerlərə də dövlət büdcəsi vəsait hesabına subsidiya verilir. Yəni yanacaq motor yağlarına görə 50 manat, eyni zamanda gübrələr də 70% güzəşlə, yəni 100 manat yuxarı həddində, pestisitlər də 70% güzəşlə, 10 manat yuxarı həddində fermerlər bu imkanlardan da istifadə edib məhsullarını əkib becərə bilirlər. Prezident İlham Əliyevin Nazirlər Kabinetinin 2017-ci ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasında yeni kənd təsərrüfatı texnikasının alınması üçün 160 milyon manat vəsait nəzərdə tutulduğu bildirilib. Bura əsasən taxıl biçən, pambıq yığan kombaynlar, traktorlar və qoşqular daxildir. İclasda qeyd olunub ki, kənd təsərrüfatına dövlət dəstəyinin daha da artırılması, pambıqçılığın, taxılçılığın, baramaçılığın, tütünçülüyün və heyvandarlığın kompleks inkişafının genişləndirilməsi, ərzaq təhlükəsizliyinin daha da gücləndirilməsi üçün 2017-ci ilin dövlət və icmal büdcələrindən üst-üstə 581 milyon manat vəsait ayrılıb. Bu il 100 min hektardan çox yeni sahələrin su təminatının təşkil edilməsi gözlənilir. Artıq yeni kanalların çəkilməsi üçün yerlər məlumdur. Xəyali Əziz, Vəfa Şəhlayı, Cavid Qədirov, CBC.